Əməkdar artist Babək Niftəliyevin Range Rover markalı avtomobilindən həyat yoldaşına məxsus əl çantası oğurlayan şəxs həbs edilib. Sfera az qaynar info istinadə xəbər verir ki, müğənni həyat yoldaşı Sənubar Niftəliyevə ilə 23 may 2022-ci il tarixində saat 13:40-da Yasamal rayonu Qurbanov küçəsi 19 ünvanında yerləşən Nizami Mal Ticaret Mərkəzinə alışverişə gedib. O, avtomobilini Trend 34 mağazasının qarşısında saxlayıb. Maşını düymə ilə işə salınıb söndürüldüyü üçün o avtomobilindən erkən mühərriki söndürdüyünü və qapılarını avtomatik şəkildə bağlandığını düşünüb. Bundan sonra mağazaya giriblər. Bu zaman muğam ifadçısının xanımı Sənubar Niftəliyevə özünə məxsus qara rəngli əl çantasını avtomobilin ön sərnişin oturacağının üzərinə qoyub. 50 manat dəyəri olan çantada 920 manat pul olub. Alışverişdə pulu çatmayan müğənni təxminən yarım saat sonra avtomobilin yanına qayıdaraq həyat yoldaşının çantasından pul götürmək istəyib. Lakin çantanın yerində olmadığını görüb. Bundan sonra Daxili İşlər Nazirliyinin 102 məlumat xidmətinə məlumat verib. Polisin apardığı araşdırma zamanı hadisəni 1991-ci ildə Bakı şəhərində anadan olmuş, əvvəllər məhkum edilmiş və 2022-ci ildə Milli Məclisin qəbul etdiyi amnistiya aktına əsasən azadlığa buraxılan Səbuhi Səftarovun törətdiyi müəyyənləşib. Məhkəmənin qərarı ilə Səbuhi Səftarov Cinayət Məcəlləsinin 177.1-ci maddəsində nəzərdə tutulmuş cinayət əməlini törətməkdə təqsirli bilinib. Ona 6 ay müddətində azadlıqdan məhrum etmə cəzası təyin edilib. Babək Niftəliyev Qafqaz İnfoya açıqlamasında bildirib ki, hələlik dəymiş ziyan ödənilməyib. Hadisəni törədən şəxs isə cəzasını çəkəcək.